Salam əziz izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugünkü videomda çox ləzzətli şirniyyat reseptini sizinlə paylaşıram. Hazırlanması çox asan olan ləzzətli burkalardır. Çox yumuşaq, dadlı burkaları alınır. Çiçek hazırlanma qaydasına. Xəmir üçün qaba 1 stəkan süd əlavə edirəm. 2 yemək qaşığı şəkər tozu, çay qaşığının 3-də 1 qədər duz, 1 çay qaşığı instant qurumaya qarışdırıram. 3 yemək qaşığı duru yağ, 2 yemək qaşığı da yumuşalmış kərə yağı, yarım çay qaşığı vanil əlavə edirəm. 1 ədəd yumurta çırpma teli ilə qarışdırıram. 4 stəkan un götürmüşəm. Hissə isə bura əlavə edirəm. Apardığı qədər istifadə edəcəm. Əlimlə qarışdırıb xəmir yoğururam. Xəmiri yoğurmaq üçün 4 stəkan yarım un istifadə elədim. Stəkan ölçüsü 200 ml. Xəmirin üstünü istiricilə örtüb 1 saat mayalandırıram. İçlik üçün 200 qram kəsmik götürmüşəm. 1 ədəd almanı xırda-xırda doğramışam, bunu əlavə edirəm. 2 yemək qaşığı şəkər tozu, 1 çay qaşığı qarğıdalı nişastası, 1 çay qaşığı da vanil əlavə edirəm. Qarışdırıram hamısını. İçliyimiz artıq hazırdır. Xəmirim artıq yaxşı mayalanıb, havasını çıxardıram. Xəmiri un çətdiyim masaya qoyuram. Üstünə də biraz un səpirəm. Əlimdən biraz bastırıram üstündən. Oxlovuna yayıb böyüdürəm kvadrat şəklində. Xəmiri yarım santimetr qalınlığında yayıb açdım. Belə kvadrat şəklində kənarlarını düzəldirəm. Xəmiri 3 hissəyə ayırıram. 3 bərabər hissəyə. Kəsdiyim parçaları bunları da 3 hissəyə bölürəm. Kəsdiyim parçalara hazırladığım içlikdən qoyuram hamısına. İçliyi qoyduqdan sonra bir tərəfini gətirib belə yapışdırıram kənarlarına. Qabaq hissədə belə kəsən yardımı ilə kəsiklər atıram. Kəsdikdən sonra parçalardan götürüb əlimdə belə burub bulkanın alt hissəsinə çevirirəm. Hamısını belə götürüb əlimdə biraz özümə çəkərək vururam və bulkanın alt hissəsinə yapışdırıram. Hamısını belə eyni qaydada hazırlayıram. Hazırladığım bulkaları yağlı kağıt sərdiyim formaya yığdım. Üstünü örtüb 20 dəqiqədə yerində mayalandırıram. Xəmirim artıq yaxşı mayalanıb. 1 ədəd yumurta sarısı götürmüşəm. Bulkaların üstünə çəkirəm hamısına və 180 dərəcəlik sobada 25-30 dəqiqə üstü qızaranacaq pişirirəm. Bulkalarım pişdi, hazır oldu artıq. Sobadan çıxartmışam. Çox yaxşı pişiblər. Yumuşaq. Bulkalar alınıb pambıq kimi. Çox ləzzətlidir. Gördüyünüz kimi. İçlikli. İstənilən içliklə hazırlamaq olar. Çox ləzzətlidir. Siz də hazırlayın. Videomu izlediğiniz için size öz teşekkürümü bildirirəm. Videomuzu beğenmeyi ve kanalımıza abone olmayı unutmayın.